Hər kəsə salam. Məlləman Babayeva sizi Kainat Təhsil Mərkəzi adından salamlayıram. Bugünkü videomuzda biz sizinlə 20 dekabr 2020-ci il tarixində Kainat Təhsil Mərkəzi tərəfindən təşkil olunmuş onlayn ümumi sınaq imtahanının ingilis ləfənin üzrə izahı ilə tanış olacağıq. Başlayaq 76-cı sualdan. Choose correct variant doğru variantı seçməliyik. A lot of animals will die if we don't control pollution. Gördüyünüz kimi, qısa cavablarla bağlı olan bir test tapşırığıdır. Biz bilirik ki, təsdiq cümlələrinin qısa cavabı so, inkar cümlələrinin qısa cavabı isə neither sözünün köməyi vasitəsilə düzəlir. Gördüyünüz kimi, cümləmiz təsdiq cümləsidir. Demək ki, neither sözü ilə başlayan B və D variantını atırıq. E variantı da inkardadır. Əlimizdə qalır A və C variantı. Ə, qısa cavablarda söz sırası Subject, then auxiliary verb, then the subject. This is how it is. Let's look at our sentence. Our sentence is future simple, meaning it is in the future tense. Therefore, in correcting the short answer, we must use the auxiliary verb of the future tense. As you saw in option C, the auxiliary verb of present simple has been used, so this answer cannot be correct. We are left with option A. Variantı. A lot of animals will die if we don't control pollution. So, with the plants Əgər biz çirklənməyə nəzarət etməsək, çoxlu heyvanlar öləcək. Bitkilər də, həmçinin. Cavabımız olur A variantı. Daha sonra 77-ci suala nəzər salaq. Choose correct negative sentence. Doğru inkar cümləsini seçməyimizi istəyir. My little sister can't boss dress and eat herself yet. Biz bilirik ki, boss and bağlayıcısı inkar cümlələrində istifadə olunmur. Demək ki, A variantı cavab ola bilməz. She didn't notice the butterfly stand On de bas, neither stilində bir cümlede eyni mübtəda və xəbərə aid iki inkarlıq istifadə oluna bilməz. Gördüyünüz kimi, eyni cümlede həm not, həm də neither inkar sözlərinə istifadə olunub, demək ki, bu variantı cavab ola bilməz. It's a pleasure you haven't to leave them. Burada da gördüyünüz kimi have to modal feyin inkarı özü ilə düzəlir. Lakin biz bilirik ki have to modal feyin inkarı köməkçi fel vasitəsilə düzəlir. Demək ki C variantı cavab deyil. We persuaded him don't to pay attention to such things. Uh, Gördüyünüz kimi complex object, yəni mürəkkəb tamamlığın tərkibində do köməkçi felinə istifadə olunub. Lakin biz bilirik ki, mürəkkəb tamamlığın tərkibindəki məsərin inkarı köməkçi fel vasitəsilə yox, not inkar ədədi vasitəsilə düzəlir. Ona görə də D variantı cavab deyil, qalır cavab olaraq E variantı. No words can express her excellent ideas. Heç bir söz onun mükəmməl ideyalarını ifadə edə bilmir. Gördüyünüz kimi cümləmizin inkarı no inkar sözü vasitəsilə düzəlib. Keçək 78-ci testə. Complete the sentence, yəni cümləni tamamlayın. Mother wants to know. Ana bilmək istəyir. Wants to know felindən sonra biz that istifadə edə bilmərik. Buna görə də A variantını atırıq, gedir mektub göndərilir. Yəni məktub öz-özünə göndərə bilməz. Ona görə də həmin cümləni məlum növdə verə bilmərik. B variantında iski xəbərimiz isə məlum növdədir. Ona görə onu da atırıq. C variantı qalsın. Zaten doğru cavabımız C variantıdır. D variantına baxaq. When-dən sonra bitmiş zaman, indiki bitmiş zaman present perfect istifadə olunub. Am biz bilirik ki, when-dən sonra present perfect ümumiylə bitmiş və bitmiş davamlıq zamanlar istifadə olunmaz. Ona görə D variantını atırıq. E variantına baxsaq, söz sırası pozulub. Cümlə tamamlayarkən diqqətlənməyək yerkə məqamlardan biri söz sırası doğru olmalıdır. Mübtəda xəbər quruluşunda olmalıdır. Lakin burada köməkçi fel mübtədadan əvvələ keçib. Was the letter posted şəklində verilib. Bu da doğru variant deyil. Bizə qalır doğru cavab olaraq C variantı. If the letter has been posted. Ana bilmək istəyir ki, məktub göndərilibmi? I uh, don't want to know if the letter has been posted. Görünürs ki, söz sırası da doğrudur. Uh, if bağlayıcısı istifadə olunub. Daha sonra mübtədaımız the letter, daha sonra isə xəbərimiz məchul növdə verilib. Doğru cavabımız olur C variantı. Keçək 79-cu testə. Choose the correct variant. Doğru variant seçməliyik. I have never been to the city. Məncə şəhərdə olmamışam hansındakı və yoxsa haradakı? Biz burada city şəhər sözünün məkan kimi təyin etməliyik. Nisbəvəzliklərə bağlı olan bir test tapşırığıdır. A variant elə ki qalsın, digər variantlara nəzər salaq. That they had a holiday last year biz bunu doğru cavab kimi götürə bilmərik çünki zətf təklikdə məkanı təyin edə bilməz. Cümlənin sonunda sözünü onsaydı, o zaman biz onu doğru variant kimi götürə bilərdik. In which had they a holiday last year? In whichlə məkanı təyin edə bilərik, lakin burada söz sırası pozulub. Had, yəni xəbərimiz mübtədadan əvvələ keçib. Nəqli cümlədə söz sırası mübtəda xəbər şəklində olur. Buna görə C variantı doğru cavab deyil. Uh, they had a holiday last year. Uh, burada isə uh, biz bilirik ki, nisbəvəzliyi ixtisar edə bilərik lakin cümlənin sonunda sözün olsaydı ixtar edə bilərdik. Ona görə D variantı doğru cavab deyil. E variantı in that they had a holiday last year, bu da doğru cavab ola bilməz çünki zətdən öncə sözün istifadə edə bilmirik. Cavabımız olur A variantı. I have never been to the city where they had a holiday last year. Məndir onların ə, keçən il tətildə olduqları şəhərdə olmamışam və ya da ki mən şəhərdə olmamışam haradakı onlar keçən il tətil ediblər. Cavabımız olur A variantı. Də sonrakici 80 80-ci testdə definition, yəni sözlərin açıqlaması təriflə bağlı olan bir test tapşırığıdır. Çözə correct word definition, doğru söz definitionun tərifini seçməliyik. Baxaq. Herd herd sürü deməkdir. Uh, a large group of animals, especially hoofed animals that live together or are kept together as livestock. Deməli geniş bir heyvan qrupu, xüsusilə də dırnaqlı məməlilər, hansı ki bir yerdə yaşayırlar və yaxud da ki malqara kimi bir yerdə saxlanılırlar, elə birə gedir. A variantı, 2-də herb bitki sözüdür. C variantına baxırıq. Any plant uh, with leaves, seeds or flowers used for flavoring food, medicine or perfume. Deməli yarpaqları, toxumu və çiçəkləri olan bitki, hansı ki dadvermə, yəni aromat ərzaq Tib fərət üçün istifadə olunur. 2-yə gedir. C variantı 3-ə baxaq. Hay, hay saman deməkdir. Baxaq görək. Uh, grass that has been mown and dried for use as uh, fodder. Yəni biçilmiş və yem kimi istifadə üçün saxlanmış ot bu da olur saman. Demək ki, doğru cavabımız oldu. 1A, 2C, 3 isə D, yəni A variantı. Yenə də istifadə etmədiyimiz B və E variantlarına tərcümə edək. B variantına baxsaq, the period of a person or things greatest success, popularity, activity or vigor. Yəni insanın və ya əşyanın böyük uğur, populyarlıq, aktivlik və enerji Ə, qazandığı dövr. Təbii ki, bu heç bir sözümüzə uyğun gəlmir. E variantına baxsaq, in natural race area of land not as high or craggy as a mountain yani dağ kimi ə, hündür və dağlıq olmayan təbii şəkildə qaldırılmış bir torpaq ərazisi bu da heç bir sözümüzə uyğun gəlmir cavabımız olur a variantı 81-ci testə nəzər salaq choose the correct variant doğru variantı seçməliyik baxaq a variantı eləki qalsın digər variantlara göz ataq B variantına baxsaq, no another problem was is me so much. Bu cümlə yanlışdır, çünki no-dan sonra artikl istifadə edə bilmərik. Another sözünün tərkibində isə an artiklı var. C variantına baxaq. Jim liked not only the house itself but also its location jim təkcə evin özünü yox, həmçinin onun mövqeyini bəyənirdi. Cümləmiz yanlışdır, çünki onun mövqeyini deyirik. It's location. Yəni it's yəli kövəzi ilə istifadə etməliyik. Burada isə it is, yəni to be-dən istifadə olunub. Biz bilirik ki, yəli kövəzlərimiz var. Yəliyi düzəltmək üçün bizim şəxs əvəzliyinin sonuna apostrof s əlavə etməyimizə gərək yoxdur. D variantına baxaq. Could anyone of you help me? Bilirik ki, törəmələr, yəni some-ın, any-nin, no-nun də evrinin törəmələri off sözəyini istifadə olunmur. Demək ki, D variantı cavab ola bilməz. E variantına nəzər salaq. Sara and her colleagues uh, were talking about the new project. They understood each other very well. Dir Sara və onun iş yoldaşları yeni layihə haqqında söhbət edirdilər. Sara və onun iş yoldaşları deyirik. Bir nəfər Sara, iş yoldaşlar sözü də cəmdə olduğuna görə ən azı 2 nəfər də burada var. Demək ki, 3 nəfərdən ən azı 3 nəfərdən söhbət gedir. 2-ci cümləmizdə isə onlar bir-birlərini çox yaxşı başa düşürdülər deyərkən each other istifadə olunub. Lakin biz bilirik ki, each other 2 nəfər arasında söhbət gedərkən istifadə olunur. 2-dən çox şəxsdən danışanda biz one another əvəzliyindən istifadə etməliyik. Demək ki, E variantı da ola bilməz. Doğru cavab olaraq qaldı bizə A variantı. Let each of the participants take a seat. Biz bilirik ki, let-dən sonra tusuz məsədlər istifadə olunur. Cümləmiz əmr cümləsidir, let-lə başlayır və biz ondan sonra tusuz take məsələrini istifadə etmişik. Each of-dan sonra isə sayılan cəm simgədir. Participants iştirakçılar sözü isə sayılan cəm isimdir. Doğru cavabımız olur A variantı. Daha sonra 82-ci testə nəzər salaq. Choose the correct tense forms, doğru zaman formasını istifadə etməyimizi istəyir. Ə baxırıq cümləmizə. Cümləmiz vaynla başlayır. Biz də bilirik ki, zaman budaq cümləsində vayndan sonra gələcək zaman bitmiş zamana istifadə etmirik. Demək ki, E variantını atırıq, çünki E variantı gələcək zamandan başlayır. Cümlənin sonunda already var. Already bilirik ki, bitmiş zamanın göstəricisidir. Ona görə də sonunda bitmiş zaman istifade olunmayan variantları da atak etsin. Yani C variantında atarak bitmiş zamanda istifade olunmayıb. elimizde kaldı A, B, D variantları. A variantını gördüğünüz kimi İndiki zaman, keçmiş və keçmiş bitmiş verilib. Biz də bilirik ki, indiki zaman ancaq tamamlıq budaq cümləsində keçmiş sadə və keçmiş davaməcinin uzlaşa bilər. Zaman budaq cümləsində isə keçmiş zamandan uzlaşdıra bilmirik. Demək ki, A variantını datırıq, da enter feili indiki zamanda olduğuna görə əlimizdə qaldı B və D variantı. Nəzər salsaq B və D variantının zamanları eynidir. İki keçmiş sadə, bir keçmiş bitmiş. Demək ki, artıq biz doğru tərcüməyə baxmalıyıq. Raise qaldırmaq, raise isə qaxmaq felidir. When they entered the hall, they saw that the curtains had already risen. Onlar zala girəndə gördülər ki, pərdələr artıq qalxıb. Biz deyirik ki, rise qaydalı felimiz olan rise feili qaldırmaq, qaydasız felimiz olan rise feili isə qalxmaq mənasını verir pərdələr qaldırıb yox, qalxıb. Zaman uzlaşmasına da baxsaq, onların zala girməyi ilə görməkləri ardıcıl eynanda baş verən hərəkət idi. Hər ikisi keçmiş sadə. Pərdələrin qalxmağı isə daha öncədən baş vermiş hərəkət idi. Yəni keçmişdə bir hərəkətdən öncə baş verən hərəkət olduğuuna görə keçmiş bitmiş zaman olur. Daha sonra keçək 83-cü testə. Choose the correct uh, interrogative sentence. Doğru sual cümləsini seçməliyik. Uh, for two days, 2 gün müddətində Baxaq görək bu uyğun sual cümləmiz hansı olacaq. How often do you see your cousins? Nə qədər vaxtdan birdirsən öz əm uşaqlarını, dayı uşaqlarını, yəni, qısaca desək, kuzərlərini görürsən? Bu present simple indiksaylı zamanda olan bir cümlədir, lakin for-la olan zaman biz bilirik ki, bitmiş və ya hələ də da bitmiş davam edən zaman göstəricisi olur. Bu variantına baxsaq, how long haven't you seen your cousins? Nə qədər müddətdir ki, sən kuzənlərini görmürsən? Ə, nə qədər müddətdir ki cavabımız da 2 gündür ki ə, for two days. Demək ki B variantımız doğru cavabdır. Digər variantlara nəzər salaq. How long ago have you seen your cousins? Nə qədər vaxt əvvəl sən deyir quzərlərini görmüsən. Biz bilirik ki how long ago keçmiş sadə zaman göstəricisidir. İndiki bitmişin deyil. Demək ki bu cümləmiz yanlışdır. D variantına baxaq. Since when you haven't seen your cousins? Ə, nə vaxtdan bəri sən kuzenlərini görmürsən? Since when? Bəli, bitmiş zaman göstərsiz. Cümlədə bitmiş zaman istifadə olunub, lakin bu cümlədə söz sırası pozulub. Çünki sual cümlələrində sual sözü, köməkçi fel, mübtəda, əsas fel quruluşuna əməl etməlik. Burada isə köməkçi fel mübtədanın sonra istifadə olunub. Y variantına baxsaq, when did you see your cousins? Last sonuncu dəfə kuzenlərini nə vaxt görmüsən? Bu isə when bilirik ki, ə, keçmiş sadəyə verilən aldı bu. Və for-la olan zaman müddəti isə ə, bitmiş zamanı göstəricisidir. Yəni keçmiş sadə zamanın göstəricisi deyil. Cavabımız olur B variantı. Daha sonra 84-cü testə nəzər salaq. How many words can be used in the gap? Ə, boşluqda biz neçə sözü istifadə edə bilərik? Hansını? Yox, neçə sözü istifadə edə bilərik? Uh, is a dentist everybody knows him. Hər kəs onu tanıyır. Lakin him biz bilirik ki, kişi cinsü üçün istifadə olunan obyekt əvəzliyidir. Başqa variantlarımıza uh, nephew, qardaş oğlu, bacı oğlu, bəli, bunu istifadə edə bilərik. Cousin, ən uşağı, dayı uşağı, xala uşağı, bibi uşağı, yəni qız oğlan fərq etmir, hər bir üçün istifadə oluna bilər. ikində istifadə edə bilərik. Uh, niece, qardaş qızı, bacı qızı deməkdir demək ki biz bunu istifadə edə bilməyəcəyik çünki him kişi cinsini göstərir də axı Ona görə 3-ü istifadə eləyə bilmirik. 4-də friend yenə hər kəcəc üçün istifadə olunur. 5-də isə husband, bəli, həyat yoldaşı, kişilər üçün istifadə olunur bilirik ki. Bunu da istifadə edə bilərik. Demək ki, bizə 3-ü istifadə eləyə bilmədik. 1, 2, 4, 5. Yəni 4 doğru cavabımız var. Məsələn, tərcüməniyyət bir nədir? Onun həyat yoldaşı dişə kim idi? Hər kəs onu tanıyır. Digərlərində bu şəkildə istifadə edə bilərik. 4 doğru cavabımız var. Cavabımız olur C variantı. 85-ci testə nəzərsalaq. Choose the correct variant. Doğru variantı seçməliyik. Sifət və zərflə bağlı olan bir test tapşırığıdır. Biz bilirik ki, look feili görünmək mənasında hərəkət olmadığına görə sifətlə istifadə olunur, baxmaq mənasında hərəkət olduğuna görə zərflər istifadə olunur. Baxaq cümlələrimizə. The twins looked sadly at each other. Ə, əkizlər bir-birinə qəmgin şəkildə baxdılar. Bəli, baxmaq mənasındadır. Look at. Buna görə də sadly zərfi ilə istifadə olunub, birinci cümləmiz doğrudur. The twins looked sad at each other. Bu artıq yanlış cümlədir çünki biz dedik ki, baxmaq mənasında zərflə istifadə olunur, sad isə sifətdir. 2-ni atırıq, 3-ə baxaq. The twins looked sad at the party. Ə, əkizlər partidə qəmli görünürdü. Burda artıq look at ifadəsi yoxdur. At orada partidə ifadəsidir. At the party. Orda istifadə olunan sözü öndə look-la heç bir əlaqəsi yoxdur. Look isə burada görünmək mənasında istifadə olunduğuna görə sifətlə istifadə olunub, doğrudur. Demək ki, 1 və 3 olur doğru cavablarımız. 4 də yanlışdır, çünki The twins looked sadly at the party. Ə, əkizlər partidə gəmli görünürdülər dedik. Görünmək mənasında biz bilirik ki, zərflə istifadə etmirik. Sadəcə diqqətli olmalıyıq ki, at sözünü look-a aid olan halda look at baxmaq mənasını verəndə Biz onu zərflə, əs sözün digər burada məkan göstərən a the party, partidə mənasını verdiyi halda isə, look orada görünmək mənasını verdiyinə görə biz onu sifətlə istifadə edirik. Cavabımız olur 1 və 3, B variantı. Daha sonra gəlir mətnimiz, readingimiz. Read the passage and answer the questions from 8 to 90. Mətn oxuyun və 86-dan 90-a qədər olan sualları cavablandırın. Əvvəlcə mətni oxuyaq, tərcümə edək. Labor Day is observed on the first Monday of September. Ə, əmək günü, işçi günü Sentyabranın ilk bazar ertəsi müşahidə olunur. It's a holiday meant to honor the contributions of the US workers. Bu, Birləşmiş Ştatlar işçilərinin töhfələrini, yəni qatqılarını, yardımlarını şərəfləndirən bir bayramdır, tətildir. It has been an official federal holiday since 1894 meaning that government offices including post offices and schools are closed. Bu, poçt idarələri və məktəblər də daxil olmaqla, hökumət idarələrinin bağlı olduğu 1894-cü ildən olan 94-cü ildən bəri olan rəsmi federal tətildir. It's also widely thought that Labor Day was created as an alternative holiday to May Day. May Day, especially in the 1800s, had become a protest day when the workers marched to demand better rights and work conditions. İşçilər daha yaxşı hüquqlar və iş şəraiti tələbi ilə yürüş edəndə, xüsusilə 1800-cü illərdə May günü etiraz gününə çevrilmişdi. At the time the US government was afraid that May Day could have um, a bad influence on workers. E, o zaman Birləşmiş Ştatlar hökuməti May gününün işçilərin üzərində pis təsiri olacağından qorxmuşdu. Some people feel September was also chosen says there are no other holidays between 4th of July and Thanksgiving in November. Bəzi insanlar 4 iyul və noyabr ayındakı şükranlıq günü arasında heç bir başqa tətil bayram olmadığına görə sentyabrın seçildiyini düşünür. On Labor Day there are usually parades in major cities around the country. Ə, əmək günündə, işçi günündə ölkənin əsas şəhərlərində adətən paradlar olur. Politicians And labor leaders make speeches and hold press conferences. Siyasətçilər və işçi liderləri çıxışlar edir və mətbuat konfransları keçirir. Labor Day is also considered the unofficial end of summer. İşçi günü həmçinin yayın qeyri-rəsmi sonu hesab olunur. Many people celebrate Labor Day with trips to the beach, picnics and barbecues. İnsanların çoxu işçi gününü Çimərliklərə, pikniklərə və barbekü partilərinə getməklə qeyd edilir. Labor Day is also the beginning of the professional and college football season in the US. İşçi günü həmçinin Birləşmiş Ştatlarda professional və kollec futbol sezonunun başlanğıcıdır. Labor Day has also become an important retail holiday. İşçi günü həmçinin vacib pərakəndə satış bayramına çevrilib. Many stores have labor day sales to coincide with the start of the school year for many children in the US. Mağazaların çoxunun Amerika Birləşmiş Ştatlarında çoxlu uşaqlar üçün məktəbin başlanğıcı ilə üst-üstə düşən işçi günü endirimləri olur. Uh, this means that many store workers while their holiday is being celebrated have to work long hours bu deməkdir ki, ə, mağaza işçiləri, çoxlu mağaza işçiləri onların bayramı qeyd edirlərkən daha çox işləməli olur. Mətnimizin tərcüməsi ilə bağlı bu qədər. İndi isə keçək testlərə nəzər salaq. Baxaq 86-cı testə. Which question has no answer in the text? Hansı sualın mətnində cavabı yoxdur? Baxaq A variantına. How long have the Americans been celebrating Labor Day? Nə qədər vaxtdır ki, amerikanlar işçi gününü qeyd edir? Mətnimizdə bu sualın cavabı var idi. 1894-cü ildən bəri onlar işçi gününü qeyd edir. B variantına baxaq. Which stores have special Labor Day sales in the US? Hansı mağazaların Birləşmiş Ştatlarda xüsusi işçi günü endirimləri var? Biz orada Men stores oxuduq. Sonuncu abzasa nəzər salsaq, Men stores have labor day sales. Çoxlu mağazaların işçi günü endirimi var, lakin hansı mağazalar olduqları haqqında heç bir məlumatımız yoxdur. Demək ki, cavabımız elə B variantı olacaq. Yedi digər variantlara nəzər salaq. Uh, what date is considered the beginning uh, of professional football season in the US? Bir, ə, Birləşmiş Ştatlarda professional futbol sezonunun başlanğıcı hansı tarixə hesab olunur? Biz də bildik ki, işçi günü professional futbol sezonunun başlanğıcına hesab olunur. Uh, what was the workers' demand on May Day protest? May günü etirazında işçilərin tələbi nə idi? Ə, bu sualımızın da cavabı var. Onlar ə, better rights and working conditions onların tələbi daha yaxşı hüquqlar və iş şəraiti idi. E variantda baxaq. In which season is labor day celebrated? Hansı fəsildə işçi günü qeyd olunur? Biz də bilirik ki, yayının son günüdür, yayının son günə hesab olunur, yer rəsmi şəkildə, demək ki, yay fəslinin sonunda qeyd olunur. Cavabımız oldu B variantı. Hansı mağazalarda xüsusi işçi günü endirimləri? olur Birləşmiş Ştatlarda. Bunun cavabı tekstimizdə yoxdur, çünki orada sadəcə çoxlu mağazalarda endirimlər olur yazılmışdı. Cavabımız olur B variantı. 87-ci suala nəzər salaq. Choose the correct variant according to the text. Mətna görə doğru variant seçməliyik. Parades are held in major cities on May Day. E, Dir ki, paradlar May günündə əsas şəhərlərdə keçirilirdi. Amma biz bilirik ki, paradlar işçi günündə keçirilirdi. Ona görə bir doğru cavab ola bilməz. Onlay burada people usually claim better working conditions. İşçi günündə insanlar daha yaxşı iş şəraiti tələb edirlər adətən. Xeyr, daha yaxşı iş şəraiti və daha yaxşı hüquqlar biz bilirik ki, May Day, yəni May günündə tələb olunurdu, işçi günündə yox. İkidə doğru cavab ola bilməz. In most shops employees work hard. Onzer holiday. Mağazaların çoxunda işçilər öz bayramlarında daha çox işləyirlər. Bəli, bu doğru cavabdır çünki onlarda endirimlər olurdu. Təxtimizin ən sonunda verilmiş məlumat üçüncü doğru cavabı bəx götürürük. Politicians and leaders of the workers uh, hold press conferences on Labor Day. Siyasətçilər və işçilərin liderləri uh, işçi günündə, əmək günündə mətbuat konfransları keçirir. Bəli, bu haqqdadır. Bizə məlumat verilmişdi. Cavabımız olar E variantı, 3 və 4. Keçək şey növbəti suala. Which variant is closest uh, one to the word contribution? Uh, hansı variantda verilmiş söz contribution, yəni töhfə, qatkı, uh, yardım sözünə yaxın mənalıdır, yəni sinonimdir. Concession güzəşt deməkdir. Uh, achievement nailiyyət acquaintance tanışlıq, agreement razılıq. Donation isə təhfə, yardım, qatqı mənasını verir, contribution sözünün sinonimidir. Cavabımız olur C variantı. 89-cu testə nəzər salaq. The text is mainly about text haqqındaydı. Baxaq görə nəyə haqqındaydı. A varianta baxsaq, official holidays in the US, Birləşmiş Ştatlardakı rəsmi tətillər, rəsmi bayramlar, xeyr uh workers protest day in the us history birləşmiş ştatlar tarixində işçilərin etiraz günü xeyr uh, the holiday of all workers uh, in the us birləşmiş ştatlarda bütün işçilərin bayramı bəli bizim mövzumuz əmək günü işçi günü olan labor day-dən gəlirdi cavabımız olacaq c variantı y variantna baxsaq press conferences held by politicians siyasətçilər tərəfindən keçirilən mətbuat konfransları, xeyr, bunun birci dəfası çəkildi, o da işçi günündə keçildi. Yaxında məlumat verildilər dəyə variantı the trips during labor day işçi günündə əmək günündə olan səfərlər səyahətlər xeyr bu da cavabımız deyil bir cədəfə sadəcə insanların bu baram necə qeyd etdiyi haqqında məlumat verildi cavabımız olur işçi günü yəni c variantı the holiday of all workers in the us birləşmiş ştatlarda bütün işçilərin tətili yəni bayram günü cavabımız olur c variantı Keçək mətnimiz haqqında olan sonuncu sual, 90-cı testimizə. Which word from the text has the following definition? Textdən hansı sözündür bu tərifi, bu mənası var? To show admiration for someone or something in a public way. Kimin üçünsə və ya nəyin üçünsə heyranlığını ictimai bir üsulla, ictimai bir şəkildə göstərmək. A variantı include daxil etmək. B variantı honor, şərəfləndirmək, qiymətləndirmək cavabımız elə bu olacaq. Kiməsə və yox da nə isə onun heyranlığını göstərmək, yəni onu şərəfləndirmək, qiymətləndirmək. C variantı hold keçirmək, saxlamaq. D variantı concise üst üstə gəlmək, üst üstə düşmək. E variantı march addımlamaq, yürüüş etmək. Cavabımız olur honor, B variantı. Daha sonra gəlir dinləmə mətnimiz və onunla bağlı olan testlər. Dinləmə mətnimizi oxuyub tərcümə edək. Education is the most important factor for the development of human civilization. Təhsil insan sivilizasiyasının inkişafı üçün ən vacib amildir. Education provides the nation with manpower, promotes national unity and raises public awareness. Təhsil milləti insani güclərlə təmin edir, milli birliyi təşviq edir və ictimai şüuru artırır. A country needs different kinds of manpower such as doctors, engineers, teachers, administrative officials, economists, judges and other technical hands. Ölkənin həkimlər, mühəndislər, müəllimlər, inzibati rəsmilər, iqtisadçılar, hakimlər və digər texniki qüvvələr kimi müxtəlif növ insani güclərə ehtiyacı olur. Education provides the nation with those educated hands. Təhsil milləti bu cür savadlı kadrlarla təmin edir. If people are educated, they can understand their duties and rights. Əgər insanlar təhsil lidilərsə, onlar öz vəzifələrini və hüquqlarını başa düşə bilər. In order to raise human society, it should be capable to understand others. İnsan cəmiyyətini inkişaf ettirmək üçün gərək ki hər kəs digərlərini başa düşməyi bacarsın. If people can understand one another, they will be united. Əgər insanlar bir-birini başa düşə bilsə, onlar birləşəcəklər. Therefore, education can promote national unity. Odur ki, təhsil milli birliki təşviq edir. In order to raise the degree of awareness of the society, education plays a great role. Cəmiyyətin şuurluk derecesinin artımında təhsilin büyük rolu var. It makes all people conscious. O bütün milleti, bütün insanları şuurlu edir. They will not follow the old, dead and evil tradition. Onlar köhne ölü ve uh, pis Ənənələri artıq izləməyəcək. Educated people can reform the society. Təhsilli insan cəmiyyəti yenidən qura bilər. Təhsilli insan cəmiyyəti islah edə bilər. They can understand what is wrong and what's right. Onlar nəyin yanlış, nəyin doğru olduğunu başa düşə bilər. They can save good traditions. Onlar yaxşı ənənələri qoruyub saxlaya bilər. Education enhances human prosperity təhsil insan rifahını, insan firavanlığını artırır. Dinləmə mətnimizlə bağlı test tapşırıqları ilə tanış olaq. 91-ci suala baxaq. Choose the correct definition to the word canxious. Şuurlu ayıq sözünə uyğun tərif seçməliyik, açıqlama seçməliyik. A variantında tired and ready to fall asleep, yorğun və yatmağa yoxuya getməyə hazır, xeyr. Awake and able to understand what's happening around you ayıq və ətrafında nə baş verdiyini ə, anlamağa qadir olmaq. Bəli, elə bu conscious, yəni ə, ayıq, şuurlu sözünün definition-ı, yəni tərifidir. C variantına baxaq. To use all of someone's mental and physical energy. Kiminsə bütün ə, ə, əqli və fiziki gücünü istifadə etmək, enerjisini istifadə etmək. D variantı feeling, causing or showing great happiness. Əbədik bir xoşbəxtlik hiss etmək səbəb olmaq və ya göstərmək. E variantı free from tension and anxiety. Gərginlikdən və narahatlıqdan azad olmaq. Cavabımız olur B variantı. Ayıq, ə, xəbərdar olmaq, ağyah olmaq ətrafında baş verənlərdən. Keçək 92-ci testə. Which question has no answer in the text? Hansı sual mətndə cavabı yoxdur? What does education give us? Təhsil bizə nə verir? Bunun artıq bir çox açıqlaması verdi yuxarıda bizə. Uh, what can one realize uh, if he is educated? Əgər biri savadlısa, təhsillidirsə, nəyə başa düşür? Bir çox şeyləri sadaladı. Öz hüquqlarını, vəzifələrini başa düşür, digər insanları başa düşə bilər. What is society's need? Cəmiyyətin ehtiyacı nədir? Yuxarıda cəmiyyətin, bir ölkənin, bir millətin ehtiyacları da sadalandı. E, onun insani güclərə, həkimlərə, müəllimlərə, mühəndislərə ehtiyacı var dedi. D variantına nəzər salaq. How can education influence the society? Təhsil cəmiyyətə necə təsir edir? Mətnimizdə təhsilin cəmiyyətə olan təsiri haqqında kifayət qədər məlumat verilmişdi. E variantına baxaq. How can one get education? Bir insan təhsili necə əldə edir? Necə olar? Mətnimizdə bu haqqda məlumat verilməmişdi. Təhsilin faydalarından, cəmiyyətə, insanlara, millət və ölkəyə faydalarından danışıldı, lakin təhsilin necə əldə olunması haqqında məlumat verilmədi. Demək ki, cavabımız olacaq E variantı. 93-cü testə nəzər salaq. Which of the following statements is true according to passage? Dindirdiyimiz mətnə görə verilənlərdən hansı doğrudur? Education reduces national unity. Təhsil milli birliyi azaldır. Əksinə təhsil milli bildiyi təşviq edirdi. Uh, Promotes dedi orada. Təşviq edir, artırır. Demək ki, A variantı cavab ola bilməz. Educated people always believe in dead and evil traditions. Təhsilli insanlar həmişə ölü və ə, pis ənənələrə inanırlar. Xeyr, əksinə deyildi ki, artıq insanlar köhnə və ölü ənənələrə inanmayacaqlar. C so, variantı Education is the less important factor for the improvement of human civilization təhsil insan sivilizasiyasının inkişafında deyir, ən az vacib rolu oynayır ən az vacib olan faktordur amildir amma bizim mətnimizin ilk cümləsində deyildi ki most important ən vacib faktordur d variantına baxaq education makes all people aware təhsil bütün insanları ayıq edir Bəli, doğrudur. Orda verilmişdi education makes all people conscious. Conscious sözdə aware sözünün sinonimidir. Şuurlu ayıq edir. Cavabımız olur D variantı. E variantına da nəzər salaq. If people are educated, they hardly know their rights. Əgər dil insanlar təhsillidirsə, onlar öz hüquqlarını bilmirlər. Bilirik ki, hardly cümlənə inkarı çevirir. Əksinə, əgər insanlar təhsillidirlərsə, they can understand their rights and duties. Onlar öz hüquqlarını və vəzifələrini başa düşə bilirlər. Cavabımız olur D variantı. Keçə növbəti 94-cü testimizə. Choose incorrect statement according to passage. Um, mətnə görə yanlış variant seçməliyik. Baxaq A variantına. Schooling is the most vital factor for the evolution of human civilization. Təhsil insan sivilizasiyasının inkişafı üçün ən vacib amildir. A variantı doğrudur. If people are literate, they are able to understand their duties. Əgər insanlar savadlı təhsilidlərsə, onlar öz vəzifələrini başa düşə bilirlər. Bu da doğrudur. If people can realize one another, they won't be united. Əgər insanlar bir-birlərini başa düşə bilirlərsə, onlar birləşməyəcəklər. Əksinə, tekstimiz də dedi ki, ə, onlar birləşəcəklər, təhsil milli birlliyi artırır, təşviq edir. Demək ki, yanlış variantımız ilə C variantıdır. D variantına baxaq. Educated people can reform the society. Təhsilli insanlar cəmiyyəti yenidən qura bilər, islah edə bilər. Doğrudur. Education enhances human prosperity təhsil insan rifahını, firavanlığını artırır. Bu da doğrudur. Bizə yanlış variant lazım idi. Yanlış variantımız da oldu C variantı. Ə, sonuncu dinləmə mətninə baxın, sonuncu testimizə nəzər salaq. Which word from the passage has closest meaning to the word enhance? Mətnimizdən hansı sözümüz enhance, yəni artırmaq, zənginləşdirmək sözünə yaxın mənalıdır, yəni sinonimdir? A variantındakı pur kasıb yazığı mənasını verir. B variantındakı defraud aldatmaq, C variantındakı worsen pisləşmək, D variantındakı decrease azaltmaq, E variantındakı enhance zənginləşdirmək, artırmaq mənasını verir. Demək ki, enhance sözünün sinonimi enhance oldu. Cavabımız olur E variantı. İndi isə açıq tipli testlərimizə nəzər salaq. Başlayaq 96-cı sualdan. Choose the correct modal verbs. Doğru modal feili istifadə etməliyik. Baxırıq, cümləmizdə nöqtələrdən sonra hər iki tərəfdə tozus məsələr istifadə olunub. Buna görə biz 1-ci və 3-cü variantı atırıq. Çünki don't have to, to iseci ehtiyac var, are able to, to iseci ehtiyac var. Cümlənin ikinci səsinə baxsaq, buna görə heç bir variant ata bilmirik. 1 və 3-ü attıq. Əlimizə qaldı 2, 4, 5. İndi isə cümlənin doğru tərcüməsinə baxaq. Əgər sən seçim edə bilmirsənsə Demək ki, cümləmizin ilk hissəsi inkarda olmalıdır. Əlimizdə qalan 2, 4, 5-ci variantda zətn 1-ci isə inkardadır. Əgər sən seçimi də bilmirsənsə, valideynlərinin müraciət etməlsən, gərək ki valideynlərinə müraciət edəsən. 2-ci hissədə isə bizim təsdiq madafeli ehtiyacımız var. Demək ki, inkarda olan 2-ci hissə inkarda olan 4-cü variantı atırıq. Əlimizdə qalır 2-ci və 5-ci variant. Əgər sən seçimi də bilmirsənsə, valideynlərinin müraciət etməlsən. Əgər sən seçimi də bilmirsənsə gərək ki, valentinlə müraciət edəsən. Cavabımız olur 2 və 5. Daha sonra 97-ci testə nəzər salaq, məcəbbə diyaloq, dialoq qurmalıyıq. Baxırıq 5-ci cümləyə ilə. X200 mi? How can I get to the uh, National Museum? Başlayın. Milli muzeyə necə gedə bilərəm? Daha sonra gəlir 4-cü. Go straight on, walk about 500 meters, then turn left. It's near the bank. Düz gedin, 500 metr gedin, daha sonra sola dönün. Bu bankın yanındadır. Daha sonra gələcək ikinci. What about bus? Is there any bus that goes there? Avtobus necə? Bura gedən avtobus var. Daha sonra gələcək 6-cı. Yes, there is a bus every 15 minutes. Bəli, hər 15 dəqiqədə avtobus olur. Daha sonra gəlir 3-cü cümlə. Oh, 15 minutes is too much to wait. I'd better to go on foot. Thanks for help. 15 dəqiqə gözləmək üçün çoxdur. Mən piyada getməyə üstünlük verirəm. Kömək üçün çox sağ olun. Təşəkkürlər. Daha sonra də da gəlir birinci variant. You are welcome. Yəni buyurun. Cavabımız olur 5 4 2 6 3 1. Növbəti 98-ci testimizə nəzər salaq. Uh, choose the correct variant with the passive voice, məchul növləndən olan doğru variantı istəyir. Baxaq 1-ciyə. Who are these um, students been taught? Uh, present simple, yəni indiki sadə zamanda məchul o düzəldərkən am is are, daha sonra da fel isfət 2, yəni felin üçüncü forması istifadə olunur. Been felinə ehtiyac yoxdur. Buna görə 1-ci cümlə cavab ola bilməz. Who are these students taught by? Yenə dediyim kimi present simple-da am is are + felin 3-cü forması, yəni fel isfət 2. Qaydalı feillərin idil forması, qaydasız feillərin 3-cü forması istifadə olunur. Burada da be artıqdır. 3-ə baxsaq, Who are these students taught by? 3-cü cümlə doğru cümlədir. Ərtoot present simple da məchul növdə istifadə olunub. To be daha da sonra felin üçüncü forması. Söz sırasına da baxsaq, sual sözü, köməkçi fel, mübtəda, əsas fel və cümlənin sonunda baş sözündən istifadə olunub. Üşi götürürük doğru cavab kimi, yəni kim tərəfindən bu tələbələr öyrədilir? 4-ə baxsaq, Who are these students taught? bu da by sözünü istifadə olunmayıb. Ona görə də bu doğru cavab ola bilməz. Bu tələbələr öyrədilib kim tərəfindən olmalı idi? By sözünə ehtiyacımız var idi. 5-ə e, baxsaq, By whom are the students taught? Bu doğru variantdır. E, kimin tərəfindən tələbələr öyrədilir? Yenə dediyim kimi by whom sual sözümüz, köməkçi fel, mübtəda, əsas fel və present simple-da da to be plus felin üçüncü forması istifadə olunur. 6-cı cümləmiz də doğrudur. Wh cümlənin əvvəlində və ya sonda verilib. Yenə məçhul növdür. Uh, Art told present simple üçün olan məçhul növdür. Uh, sadəcə wh və bay bir-birindən ayrı düşüb. Biz də bilirik ki, um, cümlənin əvvəlində təamlıq vəzifəsində wh istifadə edərkən sözünü onun önündə də və ya da cümlənin sonunda da istifadə oluna bilər. Cavabımız olur 3, 5, 6. Daha sonra 99-cu testə nəzər salaq. Uh, Choose the correct conjunctions. Doğru bağlacını seçməliyik. She always uh, complained about her work she continued working. Aha. Uh, variantlarımıza baxırıq. In spite of və despite. Biz bilirik ki, in spite of və despite-dan sonra mübtəda xəbər quruluşu yox, söz və ya söz birləşməsi gələr. Demək ki, 1 və 2 cavab ola bilməz. Despite of deyə bağlacımız yoxdur. Altında atdıq. Because çünki mənasını verir. Tərcümə cəhətdən cümləmizə uyğun gəlməyəcək. Although even zə baxmayaraq ki mənasını verir. Deyir baxmayaraq ki o ə, işindən şikayət edir, ə, o işinə davam edirdi. Baxmayaraq ki o işindən şikayət edirdi həmişə, o işinə davam edirdi. Baxmayaraq ki mənasında 3 və 5-ci variantı istifadə etdik. Cavabımız olur 3 və 5. Və sonuncu 100-cü testimizə baxaq. Uyğunlaşdırmadır. Match correct propositions. Söz öndərləni uyğunlaşdırmalıyıq. Uh, when we visited, biz bilirik ki, visit felindən sonra heç bir sözün istifadə olunmur. Demək ki, birinciyə boşluq qoyuruq. When we visited Tom, he asked us to stay at his house, onun evində qalmağımızı istəyir bir müddətlikdə. For a while. For a while də bir müddət ifadəsidir. Demək ki, birinciyə boşluq ə ikinciyə at, üçüncü isə force sözünnü istifadə etdik. 1B, 2C, 3A. Belə. Bu dəfəki ümumi sınaq imtahanımız haqqında bu qədər. Əziz tələbələr, hər birinizə magistratura imtahanına hazırlaşan bu yolda bol şans və uğur arzulayıram. Ümid eləyirəm ki, izahlarımın bir faydası olacaq.